Həmdən qəşəng. Gülülü çiçəyli qəşəng bir həyətdə Qaraş adlı balaca qapqara bir kiçik yaşırdı. O çox ürəyi açıq və xeyirxah idi. Həyətdəki sərçələrlə, toyuq ciciyə ilə, hətta dolaşqan xoruzla dostluq eləyir, mehriban davranırdı. Təkçi Ağmur adlı nazlı qəmzəli lovğa pişik Qaraşla yola getmirdi. Bir gün Qaraş həyətdə oynayan zaman Ağmurla bəlk toqquşdu. Armur hirsләнib quşqırdı. Bura bax, ayağının altını görmürsən? Qaraş incik səslə dedi. Sən özün necə? Məgər məni görmürdün? Pişik kinayə ilə bərkdən güldü. <laughs> Mən səni görməyə bilərəm, torpaqdan seçilmirsə, qapqarasın. Ancaq məni görməmək mümkün deyil. Çünki ağabbağam. Qaraş bu sözlərdən pərt oldu. Başını aşağı salıb öz yuvasına girdi. Ərtəsi gün qaraş əhəng tozun içində oynadı və bütün bədəni bozumtul ağ rəngdə oldu. O başını dik tutaraq həyətə gəzməyə başladı. Ağardığı üçün özünü çox xoşbəxt hiss eliyirdi. Həyətin sakinləri təəccüblə ona baxırdılar. Hətta ağmur deməyə söz tapmayıb öz güncünə çəkildi. Axşam tərəfi həyətin sakitliyini toyğun qaqqaldısı pozdu. Qaq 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 Ay haray, kümədin. Cücəm hovza düşüb. Qıt qıt qıtak, qıt qıt qıtak. Ordan da dəcəl cücələrdən biri suda çırpınırdı. Bunu görə qaraş cild suya atıldı. Başı ilə cücəni itələyərək itələyə, hovuzun qırağındakı daşın üstünə çıxartdı. Qaraş sudan çıxdı, silklənib özünü qurutmağa başladı. Bu zaman pişin kinayəli gülüş eşidildi. "Nə oldu, bəs sən ağarmışdın?" <laughs> qaraş suda öz əksinə baxdı. Doğurdan da yenə qap qara idi. Başınaşa salıb dolqusundu. Cücələr onu dövrəyə aldılar. Baqa suya düşmüş. Cücə qabağa gəlib qaraşı sığalladı və dedi: "Sən qara olsan da hamlıdan, hamdıdan gəşənsən."